Hazırda bütün bölgələrdə şahmat məktəbləri fəaliyyət göstərir. Yeni şahmat məktəblərinin tikilməsi də gündəmdədir. Bəs görəsən, region sakinləri bu məktəblərin fəaliyyətindən razıdır? Birini bilirəm, bax bu elə bura yaxın, burada var biri. Və qalanı da başqasını bilmirəm. Bizim o çempionlar var, belə irəli gedənlər pis yer tutmurlar. Elə irəldən, gürcülərdən çıxırdı, görürdüm. Elə mən oradan tanıyırdım bu. Qaprindaş veliydi, zaten onlar idi. İndi maşallah, buranın Azərbaycanda inkişaf elədi. Hər şey inkişaf elir. Niyə şahmat yerdə qalsın ki, o da getməlidir irəli. Hər şeydə güləşçilərimiz var, yaxşı belə uzatı, boksiyonlarımız var, qızlar var, gimnastiklər. Şahmat da getməlidir irəli. İnkişaf lazımdır, mütləq lazımdır. Gözəl əhəmiyyəti var uşaqların intellektual vərdişlərini, oturmaq vərdişlərini çox gözəl eləyir. Elə oğlumun ikisi də burada şahmatda oynayır, onları gözləyirəm, çıxsınlar. Lənkəranda şahmat məktəbi var, bu bizi qanə edir. Biz ora boş vaxtlarımızda gedirib məşğul oluruq da. Bu insanın zeyni yaxşı məhkəm edir, yaxşı edir. Azərbaycanlı şahmatçıların hazırlanması üçün şahmat bacarığı olan hər bir şahmatçının gəncin öz istedadlarını üzə çıxarması üçün bəli, şahmat məktəbinin çox böyük əhəmiyyəti vardır ki, öz bacarıqlarını daha təkmilləşdirsinlər. Gənclərin asılı vaxtın keçirilməsi üçün bu məktəb daha fəal bir fəaliyyət göstərməlidir. Bu baxımdan tam olaraq fəaliyyət fəal olmadığı üçün tam olaraq qane eləmir. Yani. Şahmat məktəbinin önəmi həm ilk öncə baxımdan insan intellektual biliyinin artmasında, həm də dünya görüşünün artmasında böyük kömək olan bir məktəbdir. Şəhərimizdə şahmat klubu var, fəaliyyət göstərir, uşaqlar onunla məşğul olurlar, gəlirlər. Yaxşıdır, olmasa ki, cavanlar üçün gələcək uşaqlar şahmatı öyrənməsi. Rayonda var, rayonlarda azdır, yəni barmaqla sayılacaq qədərdir. Amma kəndlərdə də bunun açılmasının, yəni şahmat məktəblərinin çoxalmasının çox yəni bugünkü gənclər üçün çox yaxşı, gözəl bir effekt verər, yəni intellekti inkişaf eləyər. Yəni bu ölkəmiz üçün də gənclərin formalaşmasında çox müsbət bir rol ola bilər. Şükür Allah, qanəyə məhz uşaqlandı, şahmatla məşğul olubdur orada. Yəni mənə yerlər də tutubdur. Belə getməmişəm, amma hər halda yaxşı olar. Şahmat özü yaxşı idman növüdür də, onu hamı getsə yaxşı olar məncə. Gənclər yəni gedirlər, öyrənirlər, boş vaxtlarını avtobusda keçirirlər və yaxud yarışlara qatılırlar. Zehni xeyri var şahmatın digər oyunlara nisbətən. Traktor, şüşəbənd, sərxoş, ansambl nə qədər qəribə səslənsə də bu sözlə şəxs adları kimi istifadə olunur. Amma artıq uşaqlara belə adların qoyulmasına icazə verilmir. Görəsən, region sakinləri belə xoşa gəlməz adlarla rastlaşıb? Əkiz bacıların adını rastlamışam, albalı, gavalı, meyvə adları verilib. Sabit adına rast gəlmişəm, buket adına rast gəlmişəm ancaq. Amma qəribə ilk dəfə gülməli ad kimi albalı və gavalıya rast gəldim. Öz uşaqlarıma Əkbər qoymuşam, Əsmər, Mehraç, dini adına səkim. Öz adım da Ceyhundur, türk dilindən coşqun, daşqın, çay mənasını bilirik də. Coşqun çay, belə də gəldim. Xoşuma gəlir. Biraz absurddur belə adların qoyulması, Sahat, Əbiş. Həmin adlar cəmiyyətimizdə biraz xoş qarşılanmayan hallardandır. Ən azından ata, ana, öz oda, övladına Sahat adı qoyursa, ona hansısa bir məqsədə uyğun qoymalıdır. Sahatının, Əbiş olsun. Əbiş, adətən Əbülfəz adının qısaldılmış formasını Əbiş kimi başa düşmüşü, müraciət formasını eləmiş. Sadəcə, belə adları xoşlamıram. Yolçu var, yonca var. Yonca gül kimi, kiməsə etik normalardan uyğun olaraq yonca demək ola bilər. Yəni, yonca adı, xoşa gəlməyən bir adlardan biri ola bilər. Çinimizdə valideyn yükü olaraq durduğu ilk dini tərəfdən yük odur ki, övladımıza qoyduğu adın ən azından mənasını bilməli. Öz adımı Vüsal olaraq çox xoşuma gəlir. Öz adım Vüsal olmasa belə, olsa da, yəni uşağımın adı olmasa, uşağın adını, məsələn, Vüsal qoyardım. Vüsal əsasən adı odur, mənası odur ki, arzudan, istəkdən doğulan bir addır.
Məlkəmdə mən istəkli övlalı olduğumu öyrəyəm al qoyulu. Sovetin vaxtında çox elə adlar qoyurdular. İndi yavaş-yavaş milli adlar indi qərar veriblər, yəqin ki, daha qoymazlar. Həmin adlarda misal olaraq bir də qayçı adına misal göstərmək olar ki, yəni bu hal-hazırda doğulan uşaqlar bəzi mənasız adlar verilir. Bu da təbii ki, xoş gələn hal deyil. Bununla yəni mübarizə aparmaq üçün uşaqlar, yəni yeni doğulan uşaqlara, yəni tarixi şəxsiyyətlərimizin, məsələn, Cavanşir, Dədə Qorqud kimi adların qoyulması, yəni daha məqsəd uyğun hesab olunur. Öz adımı çox bəyənirəm. Həmişə də atama təşəkkürümü bildirirəm ki, mənə bu adı verib, sahil adını verib. Əvvəlki dövrlərdə bu adlar daha çox rast gəlirdi, amma hazır dövrümüzdə çox sevindirici halda ki, bu adlardan biraz az rastlaşır. Bunlar məsələn traktor, kolxoz, kəlpətin, sandıq və s. kimi adlardır ki, düz bu adı qoyan zaman elə bir şey fikirləşmək lazımdır ki, valideynlər tərəfindən bu insan, bu uşaq, bu fərd böyüyən zaman bunu kimsə çağıranda, kimsə bir nömrəyəzət edəndə bu şəxs öz adından utanmasın. Yəni, belə deyim də, həmin adı eşidəndə bir hardasa bir mənasını kəsb edir, bir fərəh hissi qudursun. Yəni bizim özümüzdə o qədər olub ki, qeydiyyat alan zaman, hansısa bir siyahı aparan zaman elə soyadlarla rastlaşmışıq. Hətta gənclər soyadlarını belə deməyə utanıbdırlar. Ki həmin adı vəzinə hər hansısa bir ləqəbi daha üstün tutubdular ki, özünə bir təxəllüs kimi götürdülər, öz soyadlarını deməyibdilər. Məsələn, mən limondu, şəkərdi, kəklikdi, belə adlarına, məsələn, bu şəkərməs adlarına rastlaşmışam. Yolçudur, oktyabrdır, inqilabdır, onlara düzgün adlar deyil də, əvvəldən qoyublar, hindücə düzgün gəlmir. Öz adlarımızı, öz müsəlman adlarımızı qoymaq lazımdır. İndi hamısı müasir adlar qoyur, üstünlük ona lazımdır. Bu qədimi adları qoyub, misal üçün uşaq 10 ildən sonra, 15 ildən sonra fikirləşir ki, hə, buna qədimi ad qoyur, nəsə çəkinir, sıxınır. Nə qədər müasir adlar qoyulsa, o qədər bizim üçün yaxşıdır. Adım Elçindir, razıyam. Adından razıyam, müasir addır. Yəni, qədimi adları qoyulması o qədər də yaxşı deyil. Bizim özümüzün qəşəngi adlarımız var. Tük soylu qəşəngi, belə adlar qoyulsa daha yaxşı olar. Evlatlarımın adları hamısı gözəldir. İmran, Rüstəm, Sənam, Zəka, Röyal, Tural hamısı gözəl adlardır. Bu bizimsi, bizim cəmiyyətimizə yaraşmaz. Doğrudan da bir abırçılıqdır. Stəkan nədir? Qəşəm müsülman adları var, yaxşı-yaxşı adlar var. O nə qoyur? Stəkan, fevral, yanvar, ağılına gələn insan. Bu, bizim valla müsülman o. Ağılına gələn adı qora qoyma yaraşmaz. Gözəl dədə babalarımızdan qəşə adlar qalıb. Yaxşı adlarımız var. O nə deyən sözdür? Nə var ki, kimsə rəhmədə gedib onun adını qoymaq? Olmaz. Niyə olmur ki? Əlbəttə ki, olar. Yaxşı insanların adları var. Stəkan nədir? Lərbəkin. Uşağa lərbəkin adı qoyarlar mı? Bəzən qəribə adlar qoyurlar, traktor, ekskavator, yolçu, mən qoymuşam Turqut, Məhərrəm. Mən istəyərəm ki, insanlar normal ad qoysunlar. Əbiş, traktor qoymaqdır, uşaq böyüyəndə utanır öz adından. El ad qoysun, uşaq böyüyəndə öz adından utanmasın. Sorğuya görə müsahiblər də müxtəlif xoşagəlməz adlarla rastlaşıb və onlar bu cür adların qadağan olunmasını müsbət qarşılayır. Digər mövzuya gəldikdə isə bölgə sakinləri şahmat məktəblərinin daha da inkişaf etdirilməsini istəyirlər. Regionun cavabı bugün işini başa vurdu. Biz izləyin. Dünya liderini